Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Baxaq görək dünyada və ölkəmizdə hansı vacib səhiyyə xəbərləri baş verib. Meymun çiçəyi ilə bağlı narahatlıqlar artmaqdadır. İlk dəfə olaraq Ümumdünya Səhiyyə Təşkilatı belə bir açıqlama verdi ki, artıq bu virusun təyin edilməyi üçün ilk test təsdiq olunub. Ümumdünya Səhiyyə Təşkilatı qlobal əlaqəni genişləndirərək ilk MPOX diaqnostik testini təcili istifadə üçün təsdiqləyib. Üst ilk in vitro diaqnostik MPOX testini fövqəladə hallarda istifadə siyasına daxil edib. Abbott Molekulyar Inc-in istehsal etdiyi Alinity MPOX virus testinin təcili istifadəsi təsdiqi MPOX epidemiyası ilə üzləşən, sürətli və dəqiq testlərə ehtiyacı olan ölkələrdə diaqnostika imkanlarının genişləndirilməsi üçün həll edici rol oynayacağı deyil. Bu test növü virusa yoluxmanı aşkar etmək üçün insan dərisi vasitəsilə MPOX-un DNT-sini aşkar edir. Diaqnostik testlər xüsusi olaraq polimeraza zəncirvari reaksiya texnikaları və in vitro diaqnostik prosedurlar təlimlərindən keçmiş klinik laboratoriya işçiləri tərəfindən istifadə üçün nəzərdə tutulub. Mütəxəssislər qeyd edir ki, meymun çiçəyi virusunun diaqnozu erkən qoyularsa, bu vaxtında müalicə olunmağı həmçinin bədənin virusa qarşı müqavimət gücünü təmin edir. Bütün dünyanın fikri MPOX virusuna cəmlənmişkən, indi də Marburg virusu haqqında təşvişli xəbərlər yayılmaqdadır. Bilirsiniz ki, dünən məlumat verdi ki, bu xəstəlikdən 6 nəfər həyatını itirib. İnfeksiyaya qarşı mübarizə gücləndirilir. Bəs Marburgun necə? Epidemiya olmaq ehtimalı varmı? Sualın cavabı süjetdə olacaq. Ruandada ölümcül Marburg virusu epidemiyası xəbəri dünyanın bir çox səhiyyə işçilərini yüksək hazırlıq vəziyyətinə salıb. Ümumdünya Səhiyyə Təşkilatı bildirir ki, hazırda ölümcül Ebola'ya bənzər virusa qarşı heç bir müalicə və ya peyvənd yoxdur, amma bir neçə peyvənd namizədi hazırda tədqiqat mərhələsindədir. Xəstəliklərə nəzarət və qarşısının alınması mərkəzlərinin məlumatına görə 30 sentyabr 2024-cü il tarixində Uqanda, Tanzaniya, Burundi və Kongo Demokratik Respublikası ilə həmsərhəddə olan Ruandada 27 virus hadisəsi və 9 ölüm hadisəsi qeydə alınıb. Eyni mənbəyə görə yoluxma hallarının əksəriyyəti Kigali şəhərindəki iki tibb müəssisəsinin tibb işçiləri arasında qeydə alınıb. Xatırladaq ki, Ebola'ya bənzər Marburg qızdırması 20%-dən 90%-ə qədər ölüm nisbəti ilə ciddi xəstəlik və ölüm yarada bilən nadir, lakin ağır hemoragik qızdırmadır. Mütəxəssislər Marburg virusunun epidemiyaya səbəb olmasa da qarşısı alınmadığı təqdirdə ciddi təhlükə yaradacağı proqnozunu verir. Nəyə görə dünyada son zaman vaxtından əvvəl doğulan uşaqların sayı artmaqdadır? Alimlər bu sualın cavabını tapmaq üçün 2,8 milyon dollarlıq qrant qazanıb və indi ətraf mühitin yoxsa daxili hər hansı bir xəstəliklərin buna səbəb olacağı ilə bağlı böyük bir tədqiqata start verilir. Tədqiqatda eyni zamanda hamilə xanımların nəyə görə COVID dönəmində bəzilərinin bu xəstəlikdən sarsıldığını, digərlərindən isə bunun heç bir əhəmiyyəti olmadığını da araşdıracaqlar. Ümumiyyətlə, viruslar, infeksiyalar və ətraf mühit hamilə xanımlara necə təsir edir? Nəyə görə uşaqlar vaxtından əvvəl doğulur kimi sualların cavabı məhz 2,8 milyon dollar əvəzində araşdırılacaq. Tədqiqatçılar 2,8 milyon dollar qrant qazanıb, vaxtından əvvəl doğuşun ekoloji səbəblərini öyrənəcəklər. Yeni qrant Wayne Dövlət Universitetinin tədqiqatçılarına bakterial infeksiyalar, onların həssaslığını artıran ətraf mühit amilləri və vaxtından əvvəl doğuş riski arasındakı əlaqəni öyrənməyə kömək edəcək. Amerika Birləşmiş Ştatları Milli Sağlamlıq İnstitutlarının Ətraf Mühitin Sağlamlığı Elmləri Milli İnstitutundan faz infeksiya ilə bağlı erkən doğuşa həssaslığı artırır adlı 5 illik 2,8 milyon ABŞ dolları məbləğində qrant layihə Wayne State Universitetinin tibb üzrə fəlsəfə doktoru Michelle Petriello tərəfindən idarə olunacaq. Petriello ümid edir ki, komandanın tədqiqatı vaxtından əvvəl doğuşa cavabdeh olan kritik yolları müəyyən edəcək və çirkləndirici maddələrə məruz qalma ilə mənfi doğum nəticələri arasında səbəb-nəticə əlaqəsi quracaq. Petriello və həmkarları fərz edir ki, PFAS infeksiyaları körpələrin çox
erkən doğulmasına və potensial olaraq sağlamlıq və ya sağlamlıqla bağlı ciddi problemlərə, hətta ölümə səbəb olur. Bizi plasentanın infeksiyalara necə reaksiya verməsi maraqlandırır. Lakin bəzi qadınların ətraf mühitdəki dəyişikliklərə reaksiya verməsi, digərlərinin isə reaksiya verməməsi həmişə bizim üçün problem olub. Bəzilərində COVID zamanı ciddi fəsadlar olub, bəziləri isə ümumiyyətlə təsirlənməyib. Məhz bu cavabsız sualları aradan qaldırmaq üçün tədqiqat cəmiyyət üçün çox əhəmiyyətlidir, deyə Michel Petriello bildirib. Alimlərin apardığı daha bir maraqlı araşdırmanı diqqətinizə təqdim edirik. Məsələ burasındadır ki, yeni sorğular nəticəsində məlum olub ki, insanın tənhalığa meyilliliyi nəticəsində onda insult və infarkt riski 40% artır. Amma sorğuda təəccübləndirən məqam başqa olub. Məsələ burasında da 65 yaşından yuxarı olan pensiyaçı insanlardan ziyadə Z nəslinin, yəni 18 yaşından 22 yaşına qədər olan gənclər arasında da kifayət qədər tənhalıq var imiş. Yəni bunun nəticəsində də ürək xəstəliklərinin sayı çoxalırmış. Çox maraqlı araşdırmadır, birlikdə baxaq. Son tədqiqatlar COVID-19 pandemiyası zamanı cəmiyyətin bir çox sosial qrupları arasında sosial təcrid və tənhalıq hissinin artdığını göstərir. İnsanlar artıq ailə üzvləri ilə yaşamaq istəmir. Hər kəs özünə aid tək olacağı yerə can atır. Bu isə cəmiyyət üçün təhlükəli tendensiyadır. Amerika Ürək Dərnəyinin jurnalında dərc olunan yeni elmi açıqlamaya görə sosial təcrid, tənhalıq kimi hallar infarkt və ya hər ikisindən ölüm riskinin təxminən 30%-ni artırır. Araşdırma zamanı təəccüb doğuran məqam isə 65 yaşdan yuxarı olan təqaüdçülər qədər 18-22 yaş arası gənclərində tənhalıq faktorundan müxtəlif ürək xəstəliklərinə məruz qaldığı olub. Yaşlı nəsil kimsəsizlikdən və qayğısızlıqdan, gənc nəsil isə sosial şəbəkə asılılığı, virtual ünsiyyətlərə aldəçiliyi səbəbindən kimsəsizdir. Harvard Universitetinin Making Caring Common layihəsinin sorğusu Z nəslini ən tənha nəsil olduğunu göstərib. Xörəyi plastmas qablarda saxlayıb, daha sonra mikrodalğalı sobada isidirik. Bundan sonra da digər yeni isti yeməyi yenə həmin o plastmas qaba yerləşdirib soyuducuya qoyuruq. Bunu həyatımızı nə qədər təhlükəyə atdığını bilsəydiniz, yəqin ki, etməzdiniz ki, biz də ailədə bəzən təəssüflər olsun ki, bunu edirik. Mütləq baxın, sağlamlığımız özümüzdən asılıdır, bunu heç vaxt unutmayaq. Dünəndən hazırlanmış yeməyi belə qızdırmaq sizi zəhərləyir, Amerikalı professor xəbərdarlıq edib. Soyuducuda saxladığınız yeməyi mikrodalğalı sobada yenidən qızdırmaq rahat olsa da, sağlamlığınız üçün ciddi risk yaradır. Bişirdikdən sonra qalan əlavə yeməkləri plastik qablarda saxlayıb, sonra onu mikrodalğalı sobada yenidən qızdırırsınızsa, bununla bağlı diqqətli olmalısınız. Çünki plastik qabın tərkibində olan mikroplastiklər parçalandığı zaman yeməyinizlə qarışır və bu sağlamlıq üçün təhlükəlidir. Çünki mikroplastiklərdə hormonlarınıza təsir edən bisfenol A və ftalatlar mövcuddur, deyə Vaşinqton Universitetinin pediatriya şöbəsinin professoru Dr. Sheila Satyanarayana mövzu ilə bağlı açıqlama verib. Bundan əlavə doktor tərkibində kimyəvi maddələr olan bu plastik qabların qab yuyan maşında yuyulmasının da ziyan olduğunu qeyd edib. Mütəxəssislər vurğulayıb ki, qida saxlamaq üçün plastik qablardan istifadə etsəniz belə, onları qızdırmaq üçün mikrodalğalı sobaya yumaq üçün isə qab yuyan maşına qoymaq olmaz. Dəfələrlə şəxsən mən özümdə 10 min addım atmağın nə qədər vacib olduğu haqqında məlumat vermişəm. Təbii ki, bunu öz fikrimə əsaslanaraq deməmişəm. Kifayət qədər ciddi və hörmət elədiyim həkimlərin çıxışından yol alaraq bu təklifləri mən də sizə etmişəm ki, sağlam yaşamaq üçün günə ən azı 10 min addım atmağınız bəsdir. Bundan sonra nə zala getməyə dəyər, nə də pəhriz saxlamağa. Bugün belə bir məqalə ilə rastlaşdım. 10 min addım mifdir, yoxsa həqiqətən elmi sübutu var və çox maraqlı detallar var idi. Hamısını sizə danışmayım, süjetimizdə Kəmal Osmanovadan dinləyək. Həqiqətən də 10 min addım atmaq sağlamlığın zəmanətidirmi? Dünyanın bir neçə ölkəsində aparılan araşdırmaların nəticələri açıqlanıb. Gündə 10 min addım yerimək kimi geniş yayılmış konsepsiya 1965-ci ildə Yaponiyada yaranıb. Doktor Yoshiro Hatano pedometri icad edərək onu Manpokei adlandırıb. Bu da Yapon dilində tərcümədə 10 min addım sayğacı deməkdir. Düşünmək olardı ki, bu rəqəm illərlə aparılan əhəmiyyətli elmi araşdırmalardan gəlib. Amma məlum
olub ki, addım sayıları sadəcə cihazın adı ilə bağlıdır. Alimlər hər yerdə yayılmış bu fitness ideyasını yoxlamaq üçün 10 min addım atmağı sınaqdan keçirib. Hindistan və Avstraliyada aparılan araşdırmalar 100 gün 10 min addım atmağın təsirlərini araşdırıb. Tədqiqatda təəccüb doğuran məqam bu fiziki aktivliyin bədən göstəriciləri ilə bərabər psixikaya da müsbət təsir etdiyi olub. 1963 nəfərin iştirak etdiyi araşdırmada nəticələr iştirakçıların stres səviyyələrini 8,9%, depressiya əlamətlərini 7,6%, təşviş hissinin 5% azaldığı aşkar edilib. Bundan əlavə Taylandda 35-59 yaş arasında könüllülərdən ibarət araşdırmada 12 həftə ərzində iştirakçıların bədən kütləsi indeksi, bel ətrafı, bədən yağ faizi, əzələ kütləsindəki dəyişikliklərlə bərabər ümumi əhval ruhiyyə, psixi sağlamlıq kimi müxtəlif faktorlarının da müsbətə doğru dəyişməsi halları qeydə alınıb. Beləliklə, alimlər 10 min addımın sağlamlıq üçün faydalarını sübut edib. Amma açıq qalan bir sual daha ortaya çıxıb. Bəs 5 min addım atanların da göstəricilərinə eyni nəticələr çıxa bilməzmi? Bu sualın cavabı isə yeni tədqiqatlar tələb edir. Bəs siz gündə neçə addım atırsınız? Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Unutmayın, bilmək hər zaman bir addım öndə olmaq deməkdir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.